Salam, rəhimli Sabirabad rayonunun Qalağayın kəndindənəm. İkinci qrup əlil, Bextriyev xəstəliyinə əziyyət çəkirəm, mənim də ağciyər vərəm. Dəfələrlə müraciət eləmişəm, düz 2 ildir, ünvanlı sosial yardımla bağlı. 61 manat cəmi ikinci qrupla pensiyalılam, dolana bilmirəm, daha hələ də 3 nəfərik. Dolana bilmirəm, özüm də xəstəyəm, ağır xəstəyəm. Mən Sabirabad rayon mərkəzi xəstəxanasında yeni ildən qabaq iynə vurdular, görmək köməli eləmək adı ilə. Pis günə qoydular məni orada. Gəldim, evim eşiyimi vurdum, yandırdım. O gün, bugün, 2 aydır mən, hər o orqan yoxdur. Poçtdan Surotsun teleqrama vurmuşam. Prezidentə, adiyyatı orqanlara, baş prokurorluğa, respublika prokurorluğuna, bütün orqanlara vurmuşam. Bütün. Dəfələrlə. Deyirlər ki, sivil qaydada sən yazılı müraciət ilə həll olunacaq. Gözünüzə girsin sizi bu qaydada. Gözünüzə girsin. Bu məmurlar, nədir ki, bu nə ölkədə yiyəsizlikdir, nə öz başınalıqdır ki bu. Heç kim məsələyə salmır, vətəndaşı it yerinə qoymurlar. Ha? Nə deməkdir ki bu? Nə yığmırsınız mə boğaza, nə canımı boğazıma yığmırsınız mə? Ha? Şərəfsizlər. Qriyətiniz var sizin, qriyətsizlər. Ha? Mən acından ölməliyəm, mən 6 yaşımda uşağım acından ölməlidir. Ha? Hər dəfə Himalaya gedmişəm, Sahil Babayevin nazirin qəbuluna gedmişəm. O, bomba oğlandı, onun qəbuluna girmək olmaz. Olmaz, yerlər. Sahil Babayevi göydən düşüb. Allahın bayısı oğludur. Zibil də dur heç. Himalaya orada qəbul edir. Belə deməsən nazirə. Sən get sənədləri düzəldir, oradan toplanır. 100-cü dəfədir. Arxayın ol, bir də sən bura gəlməyə ehtiyac olun. Kişi dur, kişi kimi söz verirəm. Hana bəssin kişilik yüz. Kişisiz. Mən bilirəm neyəcəm. 26 günündən yanvarın hər gün, yeriyə də bilməsəm, harada olsa sögəcəm. Pis-pis sögüşlərlə, pis-pis təqramir. Mən də bilirəm neyəcəm sizə. Şərəfsizlər. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.